Salam, deməli, PHLR taxırıncı keçdi, indi keçirik referensə. Referens tam olaraq nə deyilir? İstinadlar. Burada biz nələr eləyə bilərik? Burada biz sənədimiz üçün, kitabımız üçün mündəricətlər edə bilərik və ya istinadlar əlavə edə bilərik. Daha sonra şəkillərin altına, məsəl üçün, yaza bilərik. Şəkil 1, şəkil 2, onu mətnə daxil etmək olur, avtomatik də olur. Burdan elə də çox alət yoxdur, bizim ən çox istifadə edəcəyimiz. Amma bəziləri var ki, onlar haqqında danışacaq. Birinci başlayırıq mündəricət yaratmaq. Deyək ki, bir məqalə hazırlamışıq. Məqalənin başlıqları var. Mən, məsəl üçün, deyək ki, ofis proqramları haqqında məqalə hazırlamışam. Deməli, birinci mövzunun adı olacaq Word. İkinci səhifə açdım, bilirdik ikinci səhifə necə əlavə edirik. Ya insert tabından insert əlavə et deməkdir. Page, səhifələr qrupundan blank page var. Yəni, bu səhifəni əlavə edə bilərəm, ya da Ctrl Enter. Deyək, bir dənə Word yazdım, bir dənə Excel yazdım, başlıq. Yenə Ctrl Enter basıram. Növbəti səhifədə yazıram PowerPoint. Deyək ki, mənim məqalə başlıqlarımda. Axırda istəyirəm ki, mündəricət yaradım. Mündəricət bilirik yəqin nədir. Və yazıq Outlook. Outlook, bir dənə yazıq, deyək ki, Windows 10. Biz mündəricəti necə hazırlayırıq? Mövzunun başlığı olur, dərsin başlığı və qarşısında səhifə yazılır. Daha sonra ikinci mövzu başlığı və qarşısında səhifəsi olur və biz onun sayısını tez tapa bilirik. İndi biz mündəricətə biri var, əlinə yazıq. O, mənasızdır. O, mündəricət deyil artıq, adi bir mətndir. Bir də var, avtomatik olaraq konkret qanunu şəkildə mündəricət yaratmaq. O zaman bu işdə bizə iki dənə tab vərəqi kömək olacaq. Bir home tab vərəqi, bir də referens tab vərəqi. İndi niyə? Biz burada home tab vərəqində styles qrupu var. Bu qrupdan istifadə edəcəyik. Mütləq bütün başlıqları seçməliyik. Ancaq başlıqları. Məsəl üçün, Word başlığını seçirəm. Mausun sol düyməsini basılı saxlayıb, axıra kimi sürüşdürdüm. Daha sonra heç nəyə basmadan gəlirəm bu sürüşdürmə zolağına. Mausun sol düyməsini basılı saxlayıb sürüşdürəm ikinciyə. İkinci mövzu başlığına. Daha sonra Ctrl düyməsini, klaviaturadan cıtırılı düyməsini basılı saxlayıb, yenə mausun sol düyməsini basılı saxlayıram, sürüşdürəm. Hər ikisi basılı vəziyyətdə. Və hər ikisini buraxdım. Yenə sürüşdürmə zolağına klik edirəm, basılı saxlayıb düşürəm üçüncüyə. Yenə bunun ayrıca, yəni bu ayrı-ayrı mətnləri seçmək üçündür. Yenə Ctrl basılı saxlayıram birinci Ctrl cıtırılı. Basılı saxladım, buraxmıram. Sonra yenə mausun sol düyməsini basılı saxlayıram. Hər ikisi basılı vəziyyətdə qala-qala sürüşdürdüm yenə. Yenə aşağı düşürəm. Eyni şey edirəm Outlook-a və ən axırda da Windows 10-a etdim. Deməli, hər birini seçmişəm. Word, Excel, PowerPoint, Outlook, Windows 10. Mən bunu niyə edirəm? Mövzu başlıqlarını seçmək üçün edirəm. Yəni, seçdim. Seçdikdən sonra gəlirik home, heç nəyə basmırıq da ortada. Gəlirik home tab vərəqinə. Burada home tab vərəqi ev tab vərəqidir. Gəlir burada styles, üslublar adında bir dənə qrup var. Bu qrupdan ya heading 1 seçirik. Bax, yadda saxlayırsınız. Ya heading 1, ya heading 2. Yəni, headinglərdən birini seçirik. Bu, üslublardır, stillərdir. Amma mütləq heading olmalıdır, mündəricət avtomatik yaratmaq üçün. Yəni, mən dedim ki, bu, başlıq üslubudur. Yenə ortaya gətirə bilərsiniz, hamısı seçili vəziyyətdir. Bax, hələ heç nə itməyib, hamısı seçili vəziyyətdədir. Yenə ortaya gətirəm, keçmişdik home tab vərəqində. Və şriftlərimi böyüdürəm. Deyək ki, böyütdüm. Baxın, hamısı özü seçili vəziyyətdə deyə birinə nə tətbiq edirəmsə, hamısını avtomatik tətbiq olunur. Artıq bura vura bilərəm. Artıq bütün başlıqlarım oldu nə? Oldu heading, yəni başlıq, heading başlıq deməkdir. Başlıq üslubunda. Baxın, hamısı eynidir. Və deyək ki, və hərəsinə bir səhifə qoyaq. Səhifəni nömrələməyi bilirdik. Insert tab vərəqindən, əlavə et tab vərəqindən, hidrənd footer yazılıb. Yuxarı başlıq və ayaqlıq gedir bu. Burada page number-dan deyirəm top of page, səhifənin yuxarısı deməkdir top of page. Bottom of page, səhifənin aşağısı. Deyək ki, aşağısından buradan bir dənə səhifə nömrəsi qoyuram. Biraz bunu böyüdürük. Bax, heç nəyə basmadan ona klik eləyib, gəlin home tab vərəqindən böyüdə bilərik. Seçirəm bunu. Səhifə nömrəsini böyütdüm. Deyək, Windows 10 neçənci səhifədədir? 5-ci səhifədədir. Daha sonra Outlook 4-də, Word 1-də. Mən deyək ki, bir dənə boş səhifə əlavə eləmək istəyirəm. Əlavə etdim. Mündəricətimi buraya qoyacağım. Bura.
Nəyinlə? Bu əməliyyatların hamısını etdikdən sonra gəlirəm referens tab vərəqinə. Bax, referens, istinadlar. Bugün keçdiyimiz. Burada table of contents var, yəni mündəricat, mündəricat cədvəli. Buna klik edirəm. Bunlarda birini seçirəm. Elə ən yaxşı birincini seçməkdir. Seçdim birincini, avtomatik olaraq mündəricatım əlavə oldu. Və hamısını belə mouse sol məsələn sürüşdürüb böyüdə bilərsiniz. Va böyütdüyüz. Lap content sözünü silirsiniz, seçib yazırsınız. Mündəricat. Gördünüz, avtomatik olaraq Word-ü götürdü birinci səhifədən, Excel-i götürdü ikinci səhifədən, PowerPoint 3, Outlook 4, Windows 15 avtomatik olaraq mündəricatı əlavə etdi. Bunların hər birini videonu saxlayıb rahat şəkildə eləyə bilərsiniz. Məsələn, baxıram, Excel, PowerPoint 3-cü səhifədədir, bax burada. Gedirəm ki, mündəricat neçənci səhifədədir, PowerPoint elə 3-dədir. Bu oldu mündəricat əlavə etmək. Deyək ki, yeni bir başlıq yazmışıq, mündəricatı əlavə etdikdən sonra. Bir dənə başlıq əlavə yazmışıq nə? Deyək ki, bir dənə də məqalə yazmışıq, bir səhifədə əlavə olub bu sənətdə, bu sənətdə yalnız. Olsun nə? Olsun, deyək ki, access. Access adına, bir dəqiqə. Access adına bir başlıq yazdım. Yenə seçirəm, gəlirəm home-a, hiding etdim. Artıq mən mündəricat yaratmışam axı. Access-i bura necə əlavə edəcəm? Açacam referensi, burada update table var, cədvəli güncəllə. Buna vuracam, update enter table, ikinciyə vuram, yəni bu daxil olmuş səhifəyə. OK-ya basdım, ikinciyə qoydunuz. Su, gördünüz, access gəldi, avtomatik əlavə oldu. Access neçənin səhifədədir? 6-cı səhifə. Baxın, 6-cı səhifə və access. Bu da oldu belə. Daha sonra, ikinci nədir? Footnotes. Burada biz nə əlavə edirik? Yəqin görmüşsünüz, kitablarda hər hansı sözün üzərə məsəlçün bir yazır, onun aşağıda mənasını verir. Bax belə. Əlavə eləyək. Baxın, deyək ki, mən access-in yanında bir dəqiqə. Kursor access-in yanında, yanıb sonunda getdim, insert footnote-a bastım. Gördünüz, bir yazdı. Baxın, gördünüz, bir yazdı. Və aşağıda, burada, onun haqqında mənə deyək ki, məlumat daxil edirəm. Access verilənlər bazasını idarə etmək üçün proqram təminatıdır. Belə bir açıqlama yazdım. Bax, insert footnote odur. Daha sonra, situations and bibliography nədir? Burada biz mənbələr əlavə edirik. Məsəl üçün, kitab yazmışsınız, kitabı hansı mənbədən istifadə edərək mənbələr hardandı, ədəbiyyat hardandı. Bax, onu buradan əlavə edirik. Add new source deyirsiniz. Burada kitab yazmışsınız, məqalə yazmışsınız, dokument yazmışsınız, website-də nədirsə, onun haqqını seçirsiniz. Sahibini yazırsınız, sahibi kimdir. Başlıq yazırsınız, jurnalın adını yazırsınız, nə vaxt çap olunub və səhifə sayını yazırsınız. Və bunu burada qeyd edirsiniz. Belə çox istifadə olunan bir şey deyil, ona görə çox üstündə qalmıram. Daha sonra belə. Bu tab vərəqdən belə. Referens haqqında bu qədər, yəni ən çox istifadə olunan da bu ikisidir. Bu ikisindən istifadə edə bilərsiniz ən çox. Ona görə referensi burada saxlayıram.